Bizim şehirde de şey adamlar var. Tez olmalıyım. Tez gitmeliyim. Bu bizim şehirde her şey olabilir. İnşallah ki adamlar olar inşallah. Telaşıram. Bu bizim şehirde gitmeliyim. Bu bizim şehirde şu adamlar ne yapacaklar? Bu şehirden canım kurtaracak. Zombi şehri. Zombiler mənə tuta bilərdi. Hatta evinə belə çıkmışdı. Düşündüyü zətim yoxdur. Evimdə bir zombi var. Evimdə bir zombi var. Nətər işləyir? Necə olur bu? Necə olur? Allah girdi, balkondan girdi o. Suay. Balkondan girdi. Balkonu mən istəyirdim, bağladım. Şişə qoyum. Amma qoymamış. Çatırıq. Çatırıq. Esprim yaxşıydı. Siz onu benzin vurun buradan. Benzin olmazdı. Yolda qalsam pis olar. Ay, adam yoxdur burada, ev yoxdur. Sadəcə bəlkə burada yoxdur. Sadəcə onu düşünəcəm. Burada yoxdur. Sadəcə burada adam yoxdur. Başqa yerlərdə var. Şu markətə girin. Bəlkə marketdə adam var. Görün, adam. Bu nədir? Bu nədir belə? Gördüyüm zombi! Kaç. Kapım bağlı. Şir. Getməliyəm. Neyəcəm mən? Biz haraydı ora? Başqa qumsaqlıq şəhərinə getməliyəm. Qumsaqlıq şəhərinə getməliyəm. Qumsaqlıq olan şəhərə getməliyəm mən. Cəld olmalıyam, tez qumsaqlıq olan şəhərə getsəm, bəlkə orada kimsə ola bilər. Tez getməliyəm. Tez. Haradaydı ya bu qumsaqlıq? Hara getdi? Mən nətər çatacağım gedəcəyim yerə? Qumsaqlıq yoxdur. Burada bir şəhər var. Girim görüm burada kimsə var. Bura haradır belə? Təzə qurdu beləyəsən bura. Görəsən kimlər var? Ümumiyyətcə adam var burada. Evlər boşdur. Neyim mən? Ev yoxdur. Buradan yolumuz var. Bəcəz gələcək. Məcburuq. Gedək. Başqa bir əlacımız yoxdur. Amma qumsaqlıq haradadır? Qumsaqlıq. Mən biləni qabaqda olmalı idi. Bəlkə də qabaqdadır. Çatdım. Yes. Bura qumsaqlıq. Bura qumsaqlıq olan şəhər deyil. Bura başqa bir şəhərdir. Eyb yoxdur, yenə də. Bura bir şəhərdir. Görüm kim var. Bəlkə burada bir adam var. Maşınlar var. Ama hər yerdə maşın var.
Yoxdur burada da adam. Görəsən mən neyəcəm? Mən bura baxacam. Mən buradan şübhələndim. Hatta çox şübhələndim bu kamazın arxası dönəndi. Burada qorxuram.